videonu izləmədən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Koronavirus ən yaxşı halda ilin sonuna qədər bizimlə olacaq. Yeni Sabah az xəbər verir ki, bunu infeksionist hepatolog Mərdan Əliyev deyib. İnfeksionist virusa yoluxan insanların sayındakı azalmanı əsas gətirərək sərt karantin rejiminin uzadılmayacağını bildirib. Yoluxan insanların sayı azalır, sağalanların sayı isə artmaqdadır. Yəni sağalan xəstələrin sayı yoluxanları dəfələrlə üstələyir. Ona görə bu infeksiya idarə olunan prosesə keçib. Bu baxımdan da yumşalmaya rahatlıqla getmək olar. Çünki bizim səhiyyə sistemimizin buna tam potensialı var. Həmçinin insanların təmiz hava qəbul etməsi çölə çıxması labüt haldır. Günəş şüalarının yüksək olduğu vaxtın bitməsinə bir ay qalır. Sentyabrdan etibarən günəş şüalarının intensivliyi azalır. Avqust ayından etibarən isə yaxşı olar ki, insanlar evdə oturmasınlar. Əliyev yumşalma baş verəcəyi təqdirdə izolyasiya tədbirlərini icra etməyin əhəmiyyətini belə izah edir. Bu xəstəlik ilk növbədə havadancı infeksiyasıdır və tənəffüs sistemi vasitəsilə insanı yoluxdurur. Bu baxımdan qoruyucu maska istifadəsi zəruri olmalıdır. Bundan əlavə sosial məsafə və əllərin dezinfeksiyası da mütləqdir. O, immunitetin yüksəlməsi üçün vətəndaşlara bəzi tövsiyələr verib. İmmunitetin yüksəlməsi üçün təbii qidalanma mühüm rol oynayır. Evlərə günəş şüalarının düşməsini təmin etmək lazımdır. Otaqları müəyyən fasilələrlə havalandırmaq faydalıdır. Əlavə olaraq bol maya qəbul etməyi səngitməməliyik. Ancaq bunu da qeyd edim ki, immuniteti yüksəldən dərman preparatlarına risk olmadığı müddətcə ehtiyac yoxdur. Son olaraq infeksionist koronavirus vaksininin ilin sonuna qədər hazır ola biləcəyini deyib. Dünya üzrə nəzər yetirdikdə koronavirusa qarşı vaksin üzərində 200-dən çox ölkə çalışır. Amma 3 şirkət var ki, onlar artıq 3-cü mərhələdədir. Bunlar Amerika, İngiltərə və Çindir. 3-cü mərhələnin mahiyyəti bundan ibarətdir ki, könüllü insanlar üzərində sınaqlar keçirilir. Təxminən bu təcrübələr də 5-6 ay çəkə bilər. Zənnimcə vaksin ən yaxşı halda ilin sonu ən gecsə gələnlə qədər hazırlana bilər. Prezidentin sərəncamı ilə Kənd Təsərrüfatı Nazirinin müavini İlham Quliyev vəzifəsindən azad edilib. Görəsən nazirlikdə nə baş verib? Məlumdur ki, bir neçə gün əvvəl Bandıtel Kənd Təsərrüfatı Nazirliyinin də subsidiyalarla bağlı əməliyyat keçirmişdi və həbslər oldu. Mediada nazir müavini İlham Quliyevin də həbs olunduğu qeyd olunurdu. Ancaq sonra yazılar saytlardan silindi. Bəllidir ki, neçə illərdə subsidiya məsələsindən məhz İlham Quliyev baxıb. Hürriyet orqa daxil olan məlumata görə korrupsiya faktının ortaya çıxması nazirlikdə ciddi insidentə səbəb olub. Hətta nazir müavinlərindən biri digər müavini bıçaqla yaralayıb. Görəsən bıçaqlayan nazir müavini kim olub? Oxu24.com xatırladı ki, bu yerli medianın iddiasıdır. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. İrlaqda aprelin son günlərindən qaraçıların yaşadığı küçələrdə virusa yoluxma halları qeydə alınmağa başlayıb. İlk günlərdə hətta ailələrdə yoluxanların sayı 10-15 nəfərə çatıb. Həmin küçə sakinlərinin qaydalara məhəl qoymaması orada may ayında vəziyyəti daha da gərginləşdirib. İyunun ortalarından isə Qaraçılar məhəlləsində qabaqlayıcı tədbirlər nəticəsində vəziyyət stabilləşib. Yeni Sabah az xəbər verir ki, Yevlax Gigiyena və Epidemiologiya Mərkəzindən bildirilib ki, Qaraçıların yaşadıqları ərazi tez-tez dezinfeksiya edilib. Həmin küçələrə giriş-çıxış bağlanıb. Hətta onların şəhərə çıxıb xəstəliyi yaymaması üçün səyyar bankomatlar quraşdırılıb, çörək və digər ərzaq mağazalara apteklər açılıb. Bu tədbirlərdə isə öz nəticəsini verib, artıq Qaraçılar məhəlləsində virusa yoluxma qeydə alınmır. Polis postları da ərazidən yığışdırılıb. Onu da qeyd edək ki, rayonda ümumi yoluxma faizi də aşağı düşüb. Bir sözlə qaydalara əməl olunması nəticəsiz qalmayıb. Xatırladaq ki, may ayında həmin məhəllədə bir gündə 53 nəfər koronavirusa yoluxmuşdu. İlham Əliyev, Ermənistanın hünəri varsa tanısın Dağlıq Qarabağ Respublikasını mənə bu yaxınlarda məlumat verildi ki, Ermənistanın baş naziri Azərbaycana 7 şərt irəli sürüb. Hesab edirəm, ağlı başında olan hər bir adam açıq aydın görə bilər ki, bu şərtlərin heç biri qəbul edilən deyil. Bu şərtlərdən biri odur ki, Azərbaycan qondarma Dağlıq Qarabağ Respublikası ilə danışıqlar aparsın. Bu mümkün deyil. Mətbuat az xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev Balakən Regional Asan Xidmət Mərkəzinin açılışında çıxışı zamanı deyib. Biz bunu dəfələrlə bildirmişik. Çünki Dağlıq Qarabağ Respublikası yoxdur. Belə bir respublikanı heç kim tanımır. Ermənistanın hünəri varsa tanısın Dağlıq Qarabağ Respublikasını. Bax, mən deyirəm, Ermənistan hakimiyyəti tanıyın onu. Bugün tanıyın, tanımırsınızsa deməli qorxursunuz. Gedin ağlınızı başınıza yığın. Budur, kriminal rejimlə heç bir danışıqlar aparılmayacaq. Ona görə bəri başdan onlar bilməlidirlər ki, bu tamamilə qəbul edilməzdir. Digər şərtlər də buna bənzər şərtlərdir. Qəbul edilməz şərtlər irəli sürməklə Ermənistan faktiki olaraq danışıqlar prosesini məhv edir və danışıqlar formatını dəyişdirmək istəyir. Çünki danışıqlar Azərbaycanla Ermənistan arasında aparılır.
Bu Minsk qrupunun və onun həmsədrlərinin açıq mövqeyidir. Dəfələrlə bu mövqe onlara çatdırılıb, həm rəsmi qaydada, həm də bağlı qapılar arxasında. Amma bunların ilkəsinə baxın, yenə də bu şərti irəli sürürlər ki, Azərbaycan dırnaqarası Dağlıq Qarabağ Respublikası ilə danışıqlar aparmalıdır. Dağlıq Qarabağ Respublikası yoxdur. Qoy erməni xalqı özünü aldatmasın. Biz bütün qalan şərtləri də rədd edirik, o kağızı da zibil vedrəsinə atırıq. Ancaq erməni xalqı yaxşı düşünsün, yaxşı fikirləşsin. Əgər onlar bundan sonra da cinayətkarların girovu kimi yaşamaq istəyirlərsə, onda indiki hakimiyyətin ağılsız və təhlükəli addımlarına göz yumsunlar. Erməni xalqı 1998-2018-ci illərdə Ermənistanda cinayətkar kriminal rejimin girovu idi. İndi isə Soros rejiminin girovudur dövlətimizin başçısı bildirib. Prezident İlham Əliyevin sözlərinə görə onlar başa düşməlidirlər ki, erməni silahlı qüvvələri bizim torpaqlarımızdan çıxmasa sülh olmayacaq və onlar özləri peşman olacaqlar. Nə qədər ki, gec deyil, erməni silahlı qüvvələri bizim torpaqlarımızdan çıxmalıdır. Bunu Beynəlxalq Hüquq BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi tələb edir. Erməni silahlı qüvvələri Azərbaycan torpaqlarından dərhal və gec-şərtsiz çıxarılmalıdır. Bunu tarixi həqiqət tələb edir. Çünki Dağlıq Qarabağ bizim tarixi torpağımızdır. Ermənistanın baş naziri deyir ki, Dağlıq Qarabağ Ermənistandır və ondan sonra hansı danışıqlardan söhbət gedə bilər. Çünki danışıqların əsas mahiyyəti ondan ibarətdir ki, işğal edilmiş torpaqlar azad olunsun. Biz bunun ətrafında danışıqlar aparmalıyıq. Yoxsa nəyin ətrafında? Biz dırnaqarası Dağlıq Qarabağ Respublikasına müstəqilliyin verilməsi haqqında heç vaxt danışıqlar aparmamışıq, heç vaxt. Bu heç vaxt danışıqlar predmeti olmayıb. Mən bu haqda ümumiyyətlə heç vaxt danışmamışam və danışmaq fikrim də yoxdur. Biz onun ətrafında danışıqlar aparırıq ki, işğal edilmiş torpaqlar nə vaxt hansı ardıcıllıqla azad edilsin. Əgər Ermənistanın baş naziri deyirsə ki, Dağlıq Qarabağ Ermənistanda, əgər deyirsə ki, biz qondarma Dağlıq Qarabağ Respublikası ilə danışıqlar aparmaq istəyirik, deməli o danışıqları məhv edir. Mən 7 şərtin qarşısına bir şərt qoyuram, bir şərt erməni silahlı qüvvələri işğal edilmiş bütün torpaqlardan çıxarılmalıdır, Azərbaycanın ərazi bütövlüyü bərpa edilməlidir, Azərbaycan vətəndaşları öz doğma dedə-baba torpaqlarına qayıtmalıdırlar. Budur mənim şərtim və məsləhət görürəm ki, onlar bu şərti qəbul etsinlər. Azərbaycan ordusu düşmən müdafiəsinin dərinliyindəki seçilmiş hərbi obyektlərə zərbə endirmək iqtidarındadır və ehtiyac olduqda bunu edəcək. Yeni Sabah az xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda deyilib. Bildirilib ki, Azərbaycan ordusunun minnatan raket və artilleriya zərbələri nəticəsində güya Ermənistanın mülki infrastrukturuna $300.000 dəyərində ziyan vurulması ilə bağlı yayılan məlumat sərhəd yanı yaşayış məntəqələrində yerləşən köhnəlmiş və texnogen qəzalar nəticəsində sıradan çıxmış fərdi yaşayış binalarının, uşaq bağçalarının, su və qaz borularının, zavodların, müəssisələrin bir sözlə illərlə baxımsızlıq səbəbindən onsuz da qəzalı vəziyyətdə olan, yaxud xarabalığa çevrilən obyektləri təmir etməyə gücü və imkanı çatmayan Ermənistan hökumətinin bütün günahı Azərbaycan tərəfinin üzərinə yıxmaq cəhdindən başqa bir şey deyildi. Müəyyən bir ziddiyyət yaranır. Dövlət sərhədinin Tovuz istiqamətində iyul döyüşləri zamanı Ermənistan Müdafiə Nazirliyi dəfələrlə bəyan etdi ki, hərbi əməliyyatlar zamanı erməni tərəfi layiqincə müdafiə olunub, əhəmiyyətli dərəcədə itki verməyib, Ermənistanın yaşayış məntəqələrinə və infrastrukturuna vurula biləcək mümkün dağıntıların qarşısını alıb. Lakin necə ki, həftə belə keçməmiş Ermənistan İstintaq Komitəsinin sədri Qayq Qriqoryan Tavuş vilayətinə vurulan miqyaslı ziyan barədə həyəcan təbili çalmağa başladı. Göründüyü kimi Ermənistanın bir rəsmi dövlət nümayəndəsinin açıqlaması digər dövlət rəsmisinin açıqlamasına tamamilə ziddir. Bu da onu göstərir ki, Ermənistan tərəfinin yaydığı hətta rəsmi məlumatlar belə sırf yalan və böhtan üzərində qurulur. Bir daha bəyan edirik ki, düşməndən fərqli olaraq Azərbaycan ordusunun bölmələri mülki vətəndaşları yaşayış məntəqələrini, yaşayış binalarını və mülki obyektləri heç vaxt hədəfə almır və heç vaxt atəşə tutmur. Azərbaycanın hərbi qulluqçuları heç vaxt mülki əhali ilə savaşmır. Ermənistan tərəfinin bütün iddiaları və ittihamları tam əsassızdır. Bütün bunlar Ermənistanın beynəlxalq ictimaiyyətin və beynəlxalq təşkilatların diqqətini özünə cəlb etmək məqsədi ilə etdiyi uğursuz cəhddir. O ki, qaldı Ermənistan-Azərbaycan dövlət sərhədində baş vermiş döyüşlər zamanı Azərbaycan tərəfinin güya toz bir ağır olacaq və qrad yaylım atəşli reaktiv sistemlərindən istifadə olunması ilə bağlı Ermənistanın İstintaq Komitəsinin əsasız iddialarını bir mənalı şəkildə qeyd etməliyik ki, bu döyüşlərdə Azərbaycan ordusu qeyd olunan silah növlərindən istifadə etməyib. Bu silahlardan və digər daha müasir silah növlərindən Azərbaycan ordusu yalnız düşmə müdafiəsinin dərinliyindəki seçilmiş hərbi təyinatlı obyektləri, hərbi infrastrukturun həmçinin böyük ərazilərdə olan canlı hərbi qüvvəsinin dəqiq atəşlə məhv edilməsi üçün istifadə etməyə nəzərdə tutub. Lakin bilindiyi kimi bu cür obyektlər tərəfimizdən hələlik hədəfə alınmayıb və məhv edilməyib.
Əgər erməni tərəfinin iddia etdiyi kimi Azərbaycan ordusu adı çəkilən silahlardan istifadə etsəydi, o zaman dağıntıların və dəyən ziyanın miqyası dəfələrlə artıq olardı. Əksinə, bu döyüşlər zamanı düşmən tərəfindən bölmələrimizin mövqeləri ilə yanaşı yaşayış məntəqələrimiz və mülki obyektlərinin intensiv artilleriya ateşinə tutulması nəticəsində iyulun 14-də Tovuz rayonunun Ağdam kəndinin dinç sakini 76 yaşlı Əziz Əzizov həlak olub. Bununla yanaşı mülki əhaliyə, dövlət əmlakı, fərdi mülkləri, eləcə də infrastruktur obyektlərinə ziyan deyib. Hazırda dəymiş zərərin həcmi və dəyəri qiymətləndirilir. Azərbaycan ordusunun bölmələri yalnız düşmənin tətbiq etdiyi silah və döyüş vasitələrinin gücü və dağıdıcı imkanlarına uyğun müvafiq adekvat cavab tədbirləri görüb. Əgər Ermənistan tərəfində TOS-1 ağır otsaçan və qrad yayılım atəşli reaktiv sistemlərinin tərəfimizdən tətbiq edilməsi barədə hər hansı bir sübut varsa onu təqdim etsin. Bu xəbəri qəti surətdə rədd edir, yayılan məlumatın növbəti yalan olduğunu bildiririk. Ermənistan bu cür dezinformasiya xarakterli məlumatlar yaymaqla hər zaman olduğu kimi bu dəfə də beynəlxalq ictimaiyyəti aldatmağa çalışır.